Kherson vilayətinin işğal altında olan Novaya Kakhovka kəndində işğalçı Rus ordusuna məxsus silah-sursat ambarı patladılıb və güclü yanğın başlayıb. Görüntülər Telegram kanallarında yayılıb. Məlumata görə partlayışın gücündən yaxınlıqdakı binaların şüşələri sınıb. Partlayışın Ukrayna döyüşçüləri tərəfindən törədildiyi ehtimal edilir. Да, я с радостью сейчас, блядь, там. Них! Стекла посыпались! Саш, зайди!